29 aprel tarixindən start götürən Yaşat Marafonuna bugünə qədər 1 milyon manatdan artıq vəsait toplanıb. Azərbaycan diaspora tarixində ilk dəfə keçirilən marafonda 63 ölkədən soydaşlarımız, eləcə də ölkəmizdəki yerli icmaların üzvləri iştirak ediblər. Xaricdən diaspora nümayəndələrimiz sırasından ən çox ianə edən ölkələrin ilk beşliyində isə müvafiq olaraq Türkiyə, Ukrayna, Rusiya, Böyük Britaniya, İsrail yer alıb. Marafon müddətində bilirsiniz ki, bizim şəhidlərimizin ailə üzvləri, qazilərimiz, eyni zamanda vətən müharibəsi qəhrəmanlarımız və dünyanın müxtəlif ölkələrində yaşayan tanınmış azərbaycanlılar, ictimai xadimlər çıxış etdilər və dünya azərbaycanlılarına eyni zamanda bir çağırış etdilər. Bu müddət ərzində yayım zamanı marafonda iştirak üçün xarici dövlətlərdən 45 çağırış səsləndirilib, 11 Skype bağlantı yer reallaşdırılıb və ümumilikdə biz düşünürük ki, marafon uğurlu həyata keçdi. Bir məsələni qeyd eləmək istəyirəm ki, bizim təkcə istəklərimiz, hədəflərimiz soydaşlarımız deyil, eyni zamanda bizim xarici partnyorlarımız, dostlarımızın da bu işə cəlb olunması idi. Onların vasitəsilə marafonun fəaliyyətini dünya ictimaiyyətinə çatdırmaq idi. Və bu istiqamətdə bizim xarici ölkələrdə marafonun işıqlandırılması ilə bağlı 50-yə yaxın məqalə, televiziya proqramı, sosial media üzərindən deyək ki, məlumatların paylaşılması öz əksini tapmışdı və bu da eyni zamanda bizim soydaşlarımızla bərabər bizə dost olan xarici ölkə vətəndaşlarının da bu marafonun işinə cəlb olunması deməkdir. Ənənəvi Azərbaycan üçün ölkələr var, deyək ki, Avropa ölkələri, Amerika və digər ölkələr. Amma bu dəfə bizim bircə nəfər də olan, deyək ki, Azərbaycanımız yaşayır, hansısa bir uzaq, bizdən uzaq ölkələrdə, o ölkələrdə yaşayan soydaşlarımız da bu marafonlara qoşulmuşdur. Qeyd edək ki, marafon Azərbaycan Respublikasının Diasporlu İş üzrə Dövlət Komitəsinin və Yaşat Fondunun təşəbbüsü, Azərbaycan Diasporuna Dəstək Fondunun təşkilatçılığı ilə reallaşdırılıb. Qələbəni bizə yaşadanları birlikdə yaşadaq şüarı altında keçirilən marafonun məqsədi yaralananlara və şəhidlərimizin ailələrinə dəstək məqsədi ilə dünya azərbaycanlılarını dəmir yumruq ətrafında birləşdirmək olub.